Hazırda Daşkəsəndə yerləşən Gəncə çay Alxan çaylı məntəqəsindən sel keçir. Yaxın saatlarda Zurnabad məntəqəsinə çatacağı gözlənilir. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Umayra Tağıyeva dağlıq və çay kənarlarında yaşayan əhaliyə çağırışında deyib. Ayın sonuna qədər edilən xəbərdarlığa görə dağlıq və dağətəyi ərazilərdə sel və daşqın olması ehtimalı var. Ona görə də dağlıq xüsusilə də çayların keçdiyi ərazilərə yaxın yerlərdə sulluğun artdığı müddətdə orada olmaq tövsiyə edilmir. Çünki çayların məcrasına yaxın yerlər daima təhlükəli yerdir. Bəzən insanlar sel hadisəsini yaxından prosesi izləyirlər. Nəzər almaq lazımdır ki, bu çox təhlükəlidir. Axının istiqamətinin hər an dəyişə biləcəyi heç kimə məlum deyil. Sel hadisəsi başlayan kimi dərhal həmin ərazi tərk edilməlidir, deyə Umayra Tağıyeva bildirib. Qeyd edək ki, Azərbaycanda qeyri-sabit hava şəraiti may ayının sonu iyun ayının əvvəlinə kimi davam edəcək.